Salam, hər vaxtınız xeyir olsun qızlar. Bugün sizinlə Qarabağ kətəzi hazırlayacağım. İlk öncə bizə lazımdır 4 stakan yarım un, 1 stakan süd, 100 qram əridilmiş ilıq şəkildə olan kərə yağı, 2 ədəd yumurta, birin sarısı üzərinə, 1 xörək qaşığı maya, 1 paçka vanilin. Yarım stəkan isə şəkər tozu. İlk öncə südü, şəkər tozunu, mayanı qarışdırıram. Üzərinə qaynar şəkildə olan kərə yağını, ərimiş kərə yağını əlavə edirəm, qarışdırıram və bu zaman maya aktivləşir. Sonda üzərinə yumurtalar əlavə edib qarışdırıram. Bu şəkildə. Sonra isə 4 stakan yarım unun üzərinə 1 paçka vanil əlavə edib qarışdırıram və hazırladığım sulu kütləni unun üzərinə əlavə edib xəmir yoğururam. Xəmir hazırdır. Üzərini streç film sərib qoyuram acımağa. İçliyi hazırlayıram. İçi üçün bizə lazımdır yarım stəkan şəkər tozu, yarım stəkan un, 50 qram kərə yağı, 1 paçka vanil. Artıq xəmirim acıdır. 6 ədəd kündəyə bölürəm və onları başlayıram bir-bir yaymağa və içlikdən içinə qoyub bükürəm. Sonra da istəsəz əlinizlə, istəsəz də oxlov yardımı ilə açıb forma verə bilərsiniz. Ən sonda üzərinə bir yumurta sarısının üzərinə 1 çay qaşığı süd əlavə edib qarışdırıb çəkirəm. Bir kayla belə şəkil verirəm və hazırdır. Nəticə möhtəşəm. Bəyəndiysəz məni takib etməyi unutmayın. Hələlik.